Ötən il Azərbaycanda dövlət 25 apteki məhkəməyə verib, səbəb qiymətlərin süni şəkildə artırılması ilə bağlı olub. Bunu İqtisadiyyat Nazirliyi yanında Anti-İnhisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidmətinin rəis müavini Məmməd Abbas Bəyli 2020-ci ilin yekunlarına həsr olunan video formatda keçirilən konferansda deyib. Bu sahədə 30 aptekdə yoxlamalar aparılıbdır və 25 aptekdə qanun aşkar edilmiş və toplamış materiallar qanuna müvafiq olaraq məhkəmələrə göndərildi. Yəni burada pozuntular olubdur. Qeyd etmək istəyirəm ki, bildiyiniz kimi dərmanlar tənzimlənən qiymətlərlə satılır və bu tənzimləmə qiymətindən kənara çıxan, belə deyək, siyasət aparan apteklərlə qarşı bizim aşkarladığımız 25 iş üzrə məhkəmələrə, deməli, məhkəmə orqanlarına sənədlər göndərilibdir. 4 apsekdə apardığımız qanun pozuntuları aşkar edilməmişdir.